Bugün 2-ci Fəxri Xiyabanda General Pual Təşimov ve Polkovnik İlqar Mirzəyevin il dönümü münasibetiyle anım mərasimi keçirildi. Günü mənim için aslında ağırdı. Çok ağırdı özde. Çünkü səhər saatlerinde həmin xəbəri işitdi. Həmin xəbəri işitməklə dünya bizim başımıza yıxıldı. Dünyanın başımıza yıxılmağı bir oldu. Mənim için həmişə də belə qalacaq, onsuz ağır qalacaq. Çünkü elə bir insan itirmişəm ki, mən əvəz olunmazdı o insan. Həm hərb sahəsində, həm insani keyfiyyətlərə nəzərən baxanda o insan əvəz olunmaz bir insan idi. Atam çok güzel insan idi. Biz ailəmiz heç vaxt unutmayacaq, ona şübhə yox. Xalqın onları unutmamağı, bugün onları ziyaret etməyi məni çox fərəhləndirir. Gurur hissi duyuram. Sizcə atanızın qisası alındı mı? Tam alındı mı? Atanın qisası alındı. Ben bunu həmişə demişim. Atanın bir amalı var idi, atanın bir istəyi var idi ki, Qarabağı azad görmək. Bugün Qarabağı azaddır. Və onun qisası alındı. Polad Həşimovu tanımayan var mı ki kimsə? Polad Həşimov bizim tarixə tarix yazan igid oğullarımızdan biridir. Anası əllərindən öpdüyümüz Səmayə xanım demişkən, mən səngər generalı yetişdirdim. Polad Həşimovumuz bizim səngər general mayorumuzdur. Və burada uyuyan bütün igid oğullar hamısı Polad Həşimovun davamçılardır sanki. Müharibə təbii ki olaraq Polad Həşimovun şəhid olmasından doğru qaynaqlanır. Bizim millet təbii ki alışmaqda olan bir od kimi idi. Bunun için bir qığılcım lazım idi. Buna da səbəb olan şəxs Polad Həşimov oldu. O komandirlik edərək bütün hər bir hərbiçiləri, hərbiçi olmayan, ehtiyatlı olan bütün şəxsləri sanki arxasına toplayaraq artıq vətəni xilas etməyin bizə lazım olduğunu bir özə verdi. Deməli, zabitlikdən əlavə insan haqqında dediyi o yeməyini də bölərmiş. Onun valideynlərinə gedib evlərində söhbət edəndə deyirlər ki, o aldılar maaşdan evə gəlib çıxmırdı. Yəni onların maaşından bizim xəbərimiz olmurdu. Həmişə maaşını əsgərinə lazım olan o çatışmamazlığı doldurmaq üçün o maaşından da istifadə edirmiş. Azərbaycan ordusuna bu 2 il bundan əvvəlki, bugünkü gün, hansı ki bu millətə bir qığılcım lazım idi. Bu insanların şəhid olması Azərbaycan bir alov, necə deyərlər, ocaq kimi də milləti ayağa qaldıracaq bir vulkan kimi püskürdü. General Mayor Polad Həşimov ve Polkovnik İlqar Mirzəyev iyulun 14-də səhər saatlarına Tovuz istiqamətində tabeliyində olan əsgərlərlə bir yerdə döyüş zamanı ön xəttdə şəhid olub.